Selamlar değerli izleyiciler, otaylı, butaylı Azerbaycanlılar. Yeniden hoş gördük sizleri. 7 gün kesişten sonra yine ben Pınar Şakir sizinle birlikteyim. Bugün danışacağımız konu Güney Azerbaycan Qadın Hərəkatıdır. Ama bu dəfə baxış bucağımız başqadır. Temel sorumuz bir Kuzey Azerbaycanlının bakışında Güney Azerbaycan'da var olan bu kadın hərəkatı necə görünür olacaktır? Bəli, bugün çok değerli konaklarımızla birlikte Güney Azerbaycan'da var olan kadın hərəkatını Kuzey Azerbaycanlılar bakışında değerlendireceğiz. Bu konuyla bağlı çalışmışık farklı ölkelerde yaşayan bilgili, əslən Kuzey Azerbaycanlı kadınlarımızı verilişimizə konak edecek. İlk önce size değerli konaklarımızı tanıtmak isterim. Bugünkü konağımız sizlerin de yaxşı tanıdığınız, hakkında defalarca söhbət açtığımız İran Hizbullah Zindanında kitabının yazarı Eluza Hanım Atalı. İsveç'ten koşulubdur ve diğer aziz konağımız Rusya Azerbaycan Kadınlar Teşkilatının rehberi değerli Hatice Hanım verilişimize Rusya'dan koşulubdur. Hoş gördük sizi değerli Eluza Hanım ve Hatice Hanım. Çok sağ olun. Pınar Hanım, dəvət üçün təşəkkür edirəm. İlk öncə izin versəydiniz, o taylı bu taylı Azərbaycanlıları yeni il münasibətiylə təbrik edim. Yeni ildə yeni ruh arzulayıram və arzu edirəm ki, bu yeni ildə o tay bu tay kəlməsi dilimizdən götürülsün, lüğətimizdən silinsin, onun yerində bütövlük kəlməsi yazılsın. Bu mənim ən böyük arzumdur. Buyurun. Amin. İlk öncə Xatirə xanımın başqanı olduğu Rusiya-Azərbaycan Qadınlar Təşkilatının təşəbbüsü ilə Bütöv Azərbaycan qadınlarının səsləndirdiyi Şəhriyardan Heydər Baba şeiri ilə bir qısa videomuz var. Sizləri bu videonu izləmək üçün dəvət edirəm. Buyurun. İldırımlar şaxanda, sellər sular şaqqıldayıb axanda, qızlar ona səhv bağlayıb baxanda, şanda, bizdən də bir mümkün olsa yad eylə, açılmayan ürəkləri şad eylə. Bizdən də bir yad eylə, sağ olsun, dərdlərimiz qoy dikəlsin, sağ olsun. Heydər baba, gün dalıbı davlasın, üzün cilsin, kulaqların ağlasın, uyanın. Heydər baba, sənin üzün ağ olsun, dört bir yanın bulaq olsun, bağ olsun. Ömrüm keçdi, gələnmədim, geç oldu. Heydər baba, dağın, daşın sərəsi, kəklik oxur dalısında fərəsi. Heydər baba, sulu yerin düzündə, bulaq qaynar, çay kəmənin gözündə. Daşlı bulaq daş qumuna dolmasın, bahçıları saralmasın, solmasın. O içincilər, ayranların içənlər bir xuşlalab sonlandır. Heydər baba, Mirzə Məmmədin bahçası, bahçaların turşəşinin alçası, gəlinlərin düzmələri xalçası, hey dizirim cezlerimin rəfində, xeymə vurur xatirələr səsində. Baba, yarı yoldaş döndülər, bir-bir məni çöndə qoyub söndülər. Çeşmələrim, çaylarım söndülər. Yaman yerdə gün döndü, axşam oldu. Dünya mənə xərabə yaşam oldu. Heydər baba, göylər bütün dumandı. Günlərimiz bir-birindən yamandı. Şun bu qarğımış fələkdən, nə istəyir bu qurduğu çərəkdən? Nəyinə keçir ulduzlar ələkdən, qoy çökülsün bu yeryüzü, dağılsın. Keç dağa saldım dəfəsi, sən də qaytar, göylərə saldın səsi, bayquşun da dar olmasın nəfəsi. Heydər baba, sənin könlün şad olsun, dünya varkən ağzın dolub dad olsun, səndən keçən tanış olsun, yad olsun. Deyinə mənim şair oğlum Şəhriyar,
bir ömürdür. Qəm üstünə qəm qalır. Əzizlərim, əslində Güney Azərbaycanda 100 ilə aşqındır qızılcım olaraq özünü göstərən və çox zaman görməzdən gəlinib qeydə alınmayan qadın hərəşatı son illərdə daha da olgunlaşıb, özünü gəlişdirib, dinamikləri güclü bir örgütlənməyə doğru yol alıbdır. Bu qızılcım zaman-zaman daha çox görünmək və bir atəş olub aydınlatmaq arzusu ilə artıq illər boyu mədəni iləri sürdüyü mücadiləsini kitablarda, dərcilərdə, ədəbi səhnələrdə, toplumsal etkinliklərdə həsr olunmasına buraxmayıb, aktiv olaraq istər milli kimliyi uğrunda, istər illər boyu görməzdən gəlinib əzilən qadınlığı uğrunda çeşitli etiraz aksiyalarında bulunub və bu gün göründüyü kimi özünü meydanların öncülü olaraq tanıtdırmışdır. Bunun somut örnəyi Güney Azərbaycan qadınlarının son illərdə meydanlara tökülüb İranın diktator rejiminə qarşı apardıqları mübarizədir. Və ən önəmlisi bu mübarizənin başında olub liderlik etmələridir. Bu gün meydanlara çıxıb ölümü belə gözə alan bu qadınların sorunu eşikdə, xəbərlərdə, medialarda bilincli bir şəkildə yansıdılanlar kimi təkcə zorunlu başörtüsü deyil. Onların sorunu təkcə cinsiyyət eşitsizliyi deyil. Güney Azərbaycan qadınlarının sorunlarının başında illər boyudur aralıqsız İran rejiminin Güney Azərbaycanda uyguladığı sistematik asimilasyon və sömürgəçilik siyasəti yatır. Bu konuyla bağlı ilk sualımı belə vermək istərdim. Dəyərli Eluca xanım və Xatirə xanıma, təsəvvür edin ki, bu gün anidən Güney Azərbaycana səfər etdiniz və Güney Azərbaycanlı qadınların illər boyu mücadilə etdiyi, az öncəki vurguladığım sorunların var olduğu coğrafiyada təməl haq və hürriyyətlərinizin belə yasaqlandığı, vətənizi sömürən bir diktator otoritə ilə yaşamaq məcburiyyətində qaldınız. Necə hiss edərdiniz? Buyurun, Eluca xanım, ilk sizdən başlamaq istəyirəm. Buyurun. Pinar xanım, sual gözlənilməzdir, amma deyim ki, mən bu halı daim yaşayıram. Siz qeyd etdiyiniz kimi, hələ kitabı da yazanda mən özümü orada hiss edirdim. Çox qəribədir ki, mənə bəlkə 100-dən artıq sual gəlir. Sual verirlər ki, sən güneylisənmi? Çox qəribədir ki, mən güneyli kimi də təqdim edirlər və deyirlər ki, güneyli olmadan bunu yazmaq mümkün deyil. Və bir tərəfdən də deyirlər ki, sən özün Hizbullah Sindanda olmuşsanmı? Yəni, bu hadisələri o qədər içdən bilirsən. Bu deməkdir ki, güneyi mən duyuram və eyni zamanda elə həmişə də xəyalımda yaşadıram ki, Ərdəbildə olan Şeyx Səfi Türbəsində, tutaq ki, Təbrizdə, Elgölündə, Şairlər Məkanında bunu həmişə yaşayıram və qeyd edim ki, mən özüm 2000-ci ildə Təbriz və Marağa universitetlərin qonağı oldum. 2 həftə demək olar ki, gəzdim oranı və hər kəsdə qucaq açdı mənə doğmacasına. Yəni, yad hiss etmədim özümü. Əslində, vətən anlayışı prinsipinə yanaşsaq, vətənin harasında olsaq, o tayı, bu tayı, ortası və yaxud qırağı məsələsi yoxdur. Vətənin içi bütövlüklə insanın özünə aiddir. Qəribə də olsa, deməli, mən 2002-ci ildə Kıbrısda olandan sonra qaydandan sonra bir esse yazdım. Yazdım ki, bir zəmbil olurmuş qəriblikdə yük. Vətəndən qırağa çıxanda sənin bir əl çantan var. Ora ümdə olan şeyləri yığırsan. Amma vətənin içində olanda, deməli, sərhəddən ki, içəri, istərsə sərhəddin əskərlə qorunması, onun iqtisadi, hüquq məsələsi, mədəniyyəti, məişəti, hər şey sənin demək olar ki, şəxsi leksikonuna daxil olur. Sən bunu istər-istəməz düşünməlisən. Və üstəlik burada bir doğmalıq məsələsi var vətənin içində olanda. Eyni mədəniyyət, eyni mənəviyyat, eyni mentalitet, eyni din
düzdür, bizim dilimizə rus dilində kəlmələr hopusa, güneydə də fars dilində kəlmələr hopu, bəzən anlaşılmaz kəlmələr olur, amma ümumi cümlənin içində adam onun mənasını sormadan belə anlayır. Çünki bu əsrlərdir, yəni ki, eyni tarixə, mədəniyyətə malik olan eyni millətdir. Burada heç yəni başqalıq anlayışı yoxdur, yadlıq anlayışı yoxdur. Bu məsələnin birinci tərəfi, ən çox mənəvi, ruhani tərəfidir. Yəni dil, mədəniyyət, deyim. İkinci bir tərəfi isə sözsüz ki, sosial amildir. Yəni birdən-birə əgər biz gedib Quzey Azərbaycandan Güney Azərbaycana düşürüksə, təsəvvür edin ki, başqa bir quruluş, başqa bir cəmiyyət bizi əhatə edəcək və o əhatə olunan cəmiyyətdə sən özünü necə idarə edəcəksən, sən ona tabi olacaqsan mı, olmayacaqsan mı, baş əyəcəksən mi, yəni bilir ki, orada mulla rejimidir, yəni o mulla rejimin istəyinə uyğun yaşayacaqsan ya yaşamayacaqsan, bu başqa məsələdir. Şəxsən mən o molla rejiminin əsarətində yaşaya bilmərəm. Demirəm, yəni Quzey Azərbaycanda azadlıq görmüşəm ona görə. Yox, yəni burada təkcə geyim məsələsi deyil. Hər tərəfli, yəni ki, öz mənəvi dünyama o əsarəti sığışdıra bilmərəm. Yəni bu var. Millət mənim millətim, insanlar mənim doğmalarım. Hər an mənə qucaq açarlar, bilirəm ki, yıxılsam qaldırarlar, küçədə olsam məni evsiz qoymazlar. Yəni, bu var məndə. Bu fikir məndə var. Amma ki, molla rejiminin sözsüz ki, əsarətində o quruluşda yaşamaq istəmərəm. Buyurun, Pinar xanım. Bilmək fikrimizdə nə dərəcədə çatdırdım. Yəni ki, mən belə düşünürəm. Güzəllik, çox sağ olun. Xatirə xanımın da hissiyatını qonuda istərdə işləm. Buyurun. Çox sağ olun, dəyərli Pınar xanım, İlicaq xanım, hər birinizi salamlayıram. Fürsətdən istifadə edib Rusiya-Azərbaycan Qadınları İctimai Birliyimizin Xanımları adından Günas TV Qadınca proqramının bütün izləyicilərini salamlayıram və hər birinizə 2024-cü ildə yeni ilin gəlişi münasibəti ilə təbriklərimizi çatdırıram. İnşallah ki, bu il bütün Azərbaycanımıza düşərli olar, Azərbaycan xalqına düşərli olar. Sualınız da çox maraqlıdır, Pınar xanım. Əslində, Elica xanım çox gözəl ətraflı bu suala cavab verdi. Mən də öz mövqeyimi bildirmək istəyirəm. Güney Azərbaycanda öz tarixi torpaqlarında yaşayan milyonlarla soydaşlarımızın vəziyyəti harda yaşamağından asılı olmayaraq hər bir azərbaycanlını narahat edir. Çünki narahatlığın da əsas səbəbi onların, Güney Azərbaycanlarımızın hüquq və azadlıqlarının kobud şəkildə pozulmasıdır ki, buna da biz heç vaxtı laqeyd qala bilmərik. Əgər belə bir əzici bir rejimdə insanlar əgər yaşayırlarsa, yəni bu rejimin amansız o təsiri altından qaçan nə qədər milyonlarla insanlarımız var ki, onlar orada yaşaya bilməmişdilər, ölkəni tərk etmişdilər. Təbii ki, mən də şəxsən məcburiyyət qarşısında qalsam əgər, yəni öz istəyimlə təbii ki, yaşamaram elə bir ölkədə, amma məcburiyyət qarşısında qalanda insan hər bir mühitə alışır, hər bir mühitin, necə deyərlər, qanunlarına haradasa riayət edirsən, amma mən təbii ki, çalışardım ki, orada olan, əhatəmizdə olan qadınlar birliyi yaradıb və marifləndirici, bilirsiniz, elə bir rejimə mütləq ideoloji savaş açmaq lazımdır. Yəni, bu yöndə mən yəqin ki, orada fəaliyyət göstərərdim. Çox xatirə, izin versəydiniz, Günar xanım, Xatirə xanımın sözünə qüvvət verərdim. Yəni, sağ qalmağın naminə molla rejiminin qılıncının altından keçməzdim mən də. Sözsüz ki, ideoloji savaş olacaqdır. Bu da lazımdır. Çünki verilərlə razılaşmaq olmaz. Haqqını tələb etməlidir insan.
Bugün Güney Azərbaycanda da zaten kadınlar elə buna boyun eğmirlər, bu burada savaşırlar. Elə tam sizin indi necə düşünürsünüz ki, orada olsaydık necə davranardık, necə bir tepkiler görsələrdik. Bugün orada şey, Güney Azərbaycan kadınları da tam o sürəcdədirlər. İstəyirəm bir o sürəcindən ilgili bir bilgiler verim ilk öncə sizə. Siz də vurguladığınız kimi İran adlanan coğrafiyada qadın olaraq doğulmaq bir çox zorluq və qısıtlama ilə qarşı-qarşıya qalmaq və ayrı seçiliyə məhkum olmaq deməkdir. Bu coğrafiyada totaliter rejim tərəfindən qadınlar bir çox siyasi, sosial, ekonomik haqlardan məhrum buraxılmış, eğitim, iş, sağlıq, güvənlik və təmsil kimi alanlarda kişilərdən geri qalmışlar. Qadınlar ayrıca həm toplum, həm rejim gücləri tərəfindən fiziksel, cinsel və psixolojik şiddətə məruz qalıblar. Ayrıca ev içi işlər və baxım sorumluluqları ilə yükümlü qılınıblar. Qadınlar bu coğrafiyada həyatları üzərində şəriət qurallarının belirləyici rol oynadığı və bu quralları istədiyi formatda uygulayan bir qəddar rejimin varlığı ilə baş-başa qalıblar. Qadınlar başörtüsü, qeyafət seçimi, eğitim, çalışma, evlilik, boşanma, vəlayət, miras və bir çox təməl haq və hürriyyətlər fonksiyonunda yer alan konularda erkəklərdən daha az haqlara sahib olublar. Ancaq İslam ideolojisinə dayanaraq özünü məşrulaşdırmağa çalışan və bu məşruiyyət doğrusunda vətəndaşların təməl haq və hürriyyətlərini qısıtlayan, daha doğrusu yox sayan totaliter İran rejiminin Güney Azərbaycan qadınlarına uyguladığı bu zülüm təkcə bu cinsiyyət ayrı seçkiliyi ilə qalmayıb. Bəlkə Türk kimliyindən və Azərbaycanın strateji konumundan dolayı onlara daha çox baskılar və təzyiqlər uygulamaqdadır. Bugün meydanlarda olan və liderlik edən bu qadınlar həm Fars qadınların diktator rejim tərəfindən cinsiyyəti ayrı seçkiliyə məruz qaldıqları kimi, həm də bunun yanı sıra iki qat bir ayrı seçkiliyə məruz qalmaqdadırlar. Belə ki, Fars egemənliyinin asimilasyon siyasəti doğrultusunda dili, kültürü, gələnəkləri əriməyə və değiştirilməyə çalışılıb. Bunun yanı sıra İran rejiminin işğal siyasəti nəticəsində bu qadınların yaşadıqları vətənin doğal qaynaqları, mədənləri, tarım alanları, ticari yolları sömürülüb. Fars bölgələrində iş, ticarət və başqa rifah sağlayıcı projələrdə kullanılıbdır. Sözün özəti, mən bunu istəyirəm vurgulayım ki, bugün Güney Azərbaycanda qadınlar təkcə cinsiyyəti ayrı seçkiliyə deyil, bəlkə onun yanı sıra sömürgəçiliyə və onun içində asimilasyon və işğal siyasətinə də məruz qalmaqdadırlar. Siz iki dəyərli qadın az öncə özünüzü Güney Azərbaycanda gördünüz və orada yaşamaq məcburiyyətində qaldığınızı təsəvvür etdiniz. O təsəvvürün içində Güney Azərbaycan qadınının üz-üzə qaldığı hansı sorun sizi daha çox incitdi, hansı sorun sizi daha çox rahatsız etdi, etkilədi? Buyurun, ilk başda Elza xanım, siz buyurun, görüşləriniz. Bəli, bilirsiniz necədir, adam bilmir burada hansından başlasın. İlk əvvəl tutaq ki, başlaya bilərik geyimlə, çünki görmüşdü. Bizdə bir şey var, insanı görünüşü ilə qarşılayıb, ağlı ilə yola salarlar. Yəni, əslində geyim təkcə bədənin örtmək üçün deyil, estetika üçün deyil. Geyim həm də bir siqnal verir, kod verir, insanı təqdim edir.
həm tutaq ki, rənglərdən oxuyursan bunun iç dünyasını, eyni zamanda onun pişliyi, yəni bədəninə uyğun pişliyi paltardan da, libastan da bilinir ki, bu kimdir, gələn kimdir, görünən kimdir. Güney Azərbaycan qadını çox təəssüf ki, başından tutmuş ayağına qədər bürünməlidir, geyiminə xüsusi nəzarət var, yəni bu onun öz istəyi ilə deyil. Yəni, bu məcburiyyət var. İkinci dil məcburiyyəti var. Siz dediniz ki, dilinə görə də ayrı seçkiyə məruz qalıb. Necə məruz qalıb? Ana dilində təhsil almaq haqqı yoxdur. Yəni, bunun psixologiyasına da, psikasına da təsir edir. Evdə ana dilində danışır, çöldə isə hökmən şeydir, yəni, İctimai dil olaraq fars dilində danışmalıdır. Yəni, bu məcburiyyətdə, bu baskıda onun üzərində var. Digər bir tərəfdən bunu deməliyik ki, yəni qadın məsələsini bir kənara qoysa, ümumiyyətlə insanın haqqı var. Haqq insandan qabaq doğulur. Sən insan kimi doğulursa, bu fiziki bir biçimdir. Amma insanlıq səndən də qabaq olub, səninlə də var, səndən sonra da olacaq. Sən o insanlığa uyğun hərəkət etməlisən. Sənin haqlarında, insanlik haqlarında səndə yəni, reallaşmalıdır. Amma reallaşmır. Ya, təzad burada yaranır. Çox kəskin də bir təzaddır ki, İranın anayasasında bizim haqlarımız tanınmır. Ona görə ki, o hüquq, yəni ki, bir, necə deyim, diktatura rejiminin istəyinə uyğun yazılıb. Bu var. Yəni, heç kəs ana dilində təhsil ala bilməz, heç kəs istədiyi kimi geyinə bilməz, saçı görünməməlidir və s. Bütün bunlar insanda bir psixoloji gərginlik yaradır. Hələ mən deyərdim ki, molla rejimi gedəndən sonra o qadınların, necə deyim, o içərisində qalmış isyan hansı formada tüğyan edəcək, bunun özü də yəni, düşünəndə məndə qəribə bir hal yaradır. Çünki artıq illərdir qadınların içərisində yığılıb qalmış bir necə deyim, nifrət var, nifrət hissi var, nifrim var, o üzə çıxacaq. Digər bir tərəfdən, İslam qanunlarına görə 4 qadın bir kişiyə bərabərdir. Bunun özü də qadını təhqir edir. Yəni, kişi-qadın bərabərliyi yoxdur o cəmiyyətdə və hüquq baxımından da. Sonra siğə məsələsi. Siğə türk qadınına ən böyük təhqirdir. Siz bilirsiniz ki, bizim qədim ədəbiyyatdan da bunu öyrənmək olar. Bizim əfsanələrdən, nağıllarımızdan, dastanlarımızdan. Ən bariz nümunəsi də Dədə Qorquddur. Burada görünür ki, qadın kişinin dostudur. Qadın kişinin silahdaşıdır. Qız ərə gedəcəyi qadınla güləşə bilər. Onunla ox ata bilər. Qılınc oynada bilər. Yəni, bu qədər bərabərlik var, bu qədər açıqlıq var. Bizim qadınlarımız at belində uşaqlarını dünyaya gətiriblər. Yəni ki, və sonra məclisdə diplomat, yəni tutaq ki, bizim xanlarımız, bəylərimiz qadın sözü ilə, xanımları ilə razılaşıblar. Xanım həmişə üz açıq onlarla bir məclisdə oturub və onun qadının rəyi burada eşidilib. Yəni, bu qadın və kişi bərabərliyi məsələsidir. Yəni, demək istəyirəm ki, çox təəssüf ki, eramızın əvvəllərində Dədə Qorquz dastanında olan bizə o əxlaq kodeksləri ki, gəlmişdi. Onları 21-ci əsrdə baxsaq, demək olar ki, heç biri Güney Azərbaycanda öz yerini tapmır. Siz təsəvvür edirsiniz ki, dastanımızın yarandığı ilkin orta əsrlərə aiddirsə, amma bugün 21-ci əsr, sivilizasiya dövrü deyirik, belə bir dövrdə biz elə bil ki, 40 yaş kimi tamam arxaya getmişik. Yəni, bu təzadın özü insanın, bilirsiniz, düşünəndə, şəxsən mən də düşünürəm ki, mən millətim üçün bu böyük bir təhqirdir. Öbürün Pinar xanım, bilməm, sizin sualınıza nə dərəcədə cavab verdim. Yəni, mən bir Quzey Azərbaycan qadını olaraq bu cür görürəm Güney Azərbaycan qadınının fəlakətini.
Çox sağ olun. Xatirə xanımın da görüşlərini almaq istərdim bu qonu ilə ilgili. Doğrusu, çox çətindir kənardan, yəni baxıb münasibət bildirmək. Yəni o mühitdə şükürlər olsun ki, biz yaşamamışıq, amma qarşılaşdığımız deyək ki, əsərlərdən aldığımız məlumatlardan, yəni Güney Azərbaycanlı xanımlarımızın durumu da bizi çox narahat eləyir. Təbii ki, nəinki orada Azərbaycanlı qadınlar, yəni bütün Azərbaycanlılar asimilasiya siyasətinin qurbanı olurlar. Yəni artıq burada qadın, kişi fərq etmir. Qadınlar təbii ki, qadınlarımızın hüquqları demək olar ki, əllərindən alınıb. Yəni onlar qadın kimi yaşamaq hüquqlarına malik deyillər. Bunu yəni biz yaşadığımız ölkələrdə yəni görürük də qadın hüquqları necə qorunur, qadınlara necə üstünlük verilir. Amma Güney Azərbaycanlılarının o durumda yaşaması həqiqətən də çox acınacaqlı haldır. 21-ci əsrdə belə bir əsrdə Azərbaycanlı qadınların bu cür vəziyyətdə yaşaması heç bir, necə deyim, müstəvidə heç bir pafoslu çıxışlarla örtbasdır edilə bilməz. Yəni, bu rejim həqiqətən də sıxır insanları, hüquqlarını əlindən alır, tapdalayır. Hətta insan öz milli mənsubiyyəti səbəbindən öz ana dilini danışmamaq, ana dilində məktəbləri olmamaq, bilirsiniz, bu millətin həqiqətən məhvinə gətirib çıxarır. Baxın, biz Rusiyada da Azərbaycan dilində məktəblər yoxdur, uşaqlarımız Azərbaycan dilində təhsil almırlar. Amma bizə heç kim bunu yasaq etmir ki, biz haradasa Azərbaycan dili məktəbi açaq, uşaqları ora cəlb eləyək, Azərbaycan dilində müsabiqələr keçirdək. Bu 2023-cü ilin bizdə son layihəsi elə buna həsr olunmuşdu. Azərbaycan poeziyasının İncilər adlı biz şeir müsabiqəsi keçirdik. Məqsəd burada nə idi? Ana dilimizi yaşatmaq, ana dilimizi qoruyub saxlamaq, onu gələcək nəsillərə ötürmək. Dil hər bir millətin özünə məxsusluğunu qorumaqla yanaşı millətin millət olaraq təsdiqidir. Yəni, ana dilini bilməyən yetişən nəsil gələcəkdə necə özünü azərbaycanlı kimi göstərə bilər? O ruhna, necə deyim, ruhani bir dil, ruhani bir şeydir ki, yəni insan öz mənsub olduğu milləti nümayəndəsi olaraq ilk növbədə öz dili ilə tanınır. Yəni bu məsələ çox önəmli məsələdir. Yəni Güney Azərbaycanda belə bir insanların hüquqlarının əlindən alınması bir xalqın məhvi deməkdir. Onlar Azərbaycan xalqını orada məhv edirlər. Yəni, biz də buna necə rahat baxa bilərik? Təbii ki, çox narahatıq. Yəni, soydaşlarımızın 40 milyona yaxın Azərbaycanlı yaşayan bir ölkədə onların asimilasiya siyasətinə qurban olması təbii ki, hər birimizi narahat eləyir. Amma bir məsələndə də qeyd edim ki, biz Güney Azərbaycan Türkləri forumuna Rusiyadan qatıldıq. Özünüz bilirsiniz ki, Rusiya özü də strateji bir bölgədir. Amma biz buna baxmayaraq Rusiyadan həmin o forumlarda həm təşkilat komitəsində yer aldıq, həm də Rusiyadan bir neçə bizim təşkilatımızda sədr müavini Ülviyə xanımla mən şəxsən Güney Azərbaycan Türkləri forumunda İstanbulda həmin o forumda iştirak elədim və çıxışımda yadınızdadırsa orada belə bir müraciət elədim ki, biz mütləq Güneyli xanımlarımızla bir layihədə iştirak edəcəyik. Bunu mən təşkil eləyəcəm. Elə Heydər Babaya Salam layihəsində də gördüyünüz kimi biz Güneyli xanımlarımızla bir araya gəldik. Ekranda da verildi proqramın əvvəlində. Yəni, biz çalışdıq ki, Güney Azərbaycanlı xanımlara bir dəstək aksiyası kimi bu layihəni həyata keçirək. Buna da nail olduq. Mən düşünürəm ki, biz hər zaman öz işlərimizlə bir olmalıyıq. Biz fərq etməz harada yaşamağımızdan asılı olmayaraq, təbii ki, texnikanın bizə verdiyi imkanlar
bizi birləşmək üçün gözəl şərait yaradır. Ona görə də biz öz əməllərimizlə, işlərimizlə bir yerdə olub, bir yumruq kimi birləşməliyik ki, insanlarımız da bilsinlər ki, onlar Güney Azərbaycanlı xanımlar, bilsinlər ki, onlar tək deyillər. Biz onların yanındayıq, yanında da olacaq. Çox sağ olun, Xatirə xanım. Siz çox gözəl bir mövzuya toxundunuz. Baxın, İran diktator rejimi, buyurun. Buyurun, Elza xanım. Sözü kəsmək istəməzdim. Xatirə xanım çox gözəl açıqladı bu dil məsələsini. Məsələn, mən özüm Avropada yaşayıram. Hər ölkənin öz ana dili var, dövlət dili var. Amma bununla yanaşı orta məktəblərdə, deməli, gimnaziyalarda və orta məktəblərdə uşaqlara ana dili dərsi keçirməsinə izin verilir. Dövlət buna müəllim ayırır, pul ayırır, yəni şərait ayırır, material alınır. Çünki psixoloqlar deyir ki, uşaq ana dilini bilmirsə, bünövrəsiz kimi olur, həm də onun psikasına təsir edir. Yəni, bu baxımdan da biz deməliyik ki, bizim Güney Azərbaycanlı soydaşlarımıza nə qədər bir psixoloji təsir eləyir ana dilində təhsil almamaq, danışmamaq, yəni bu qadağalar. Bu biri var ki, sən istəməyəsən, danışmayasan, istəməyəsən ana dilində oxuyub yazmağı. Biri də var ki, istəyirsən, amma sənin üzərində baskı var. Baskı olanda bu artıq iki qat insanın mənəviyyatına təsir edir. Buyurun. Çox sağ olun. Az öncə Xatirə xanımın sözünə vurğu etmək istəyirdim. Baxın, İran diktator rejimi Güney Azərbaycanın başına elə bir oyun gətiribdir ki, bir qadının dilə gətirə biləcəyi ən soyuq duyğusu bu ola bilərdi ki, çox şükür biz o durumda yaşamamışıq. Bu gün danılmaz olaraq Güney Azərbaycanın siyasi ortamı əlbəttə çeşidli baskılardan dolayı bilinçli bir şəkildə milli kimliyinin fərqində bulunan və ülküsü olan aydın bir toplum yetişdirməkdədir. Çünki ilk başda toplumun bətnində bulunan qadınları aydındır. Türk psixoloqu Doğan Cüzəlioğlunun da vurguladığı kimi bir toplum ancaq qadınları qədər aydın ola bilər. Neysə ki, bizdə bu oluşubdur. Güney Azərbaycan qadınları ilk başda öz evində, ailəsi içində ataərşil düşüncələr qarşısında dirənib, özünü yetişdirib, dini otoritəyə sahib olan malla rejimi tərəfindən topluma injektə edilən qadın düşmanlığı düşüncəsi ilə düşüncəsini yıxmağa çalışıbdır və onun qabağında dayanıbdır. Görməzdən gəlindiyi qədər görünməyə çalışıbdır, əzildiyi qədər dirənibdir. Başda da vurğuladığım kimi heç bir eğitim yönü sağlanmadan özü özünü yetişdiribdir və aydın bir toplumun təməlini qoyubdur. Ardımızda buraxdığımız 2022 ilində İran adlanan coğrafiyanın siyasi durumu ilə bağlı bir çox nədəndən dolayı kritik bir önəm daşımaqdaydı. Bu nədənlərin biri dünya medialarının gündəmində ard-arda irəli sürülən qadınların devrimi başlıqları idi və artıq qızılcım olan qadınların atəşə çevrildiyi qonusuydu. Artıq bu coğrafiyada haqları tapdalanan qadınlar görünməkdə və qısılan səsləri gür bir vəziyyətdə dünyada eşidilməkdədir. Güney Azərbaycanda qadınlar artıq azadlıq, ədalət, milli hökumət şüarı ilə milli kimlikləri və qadın haqları uğrunda mübarizə aparmaqdadırlar. Öncül qadınlarımız Güney Azərbaycanda milli əcəmənliyimizi əldə edə bilmədiyimiz sürecin içində fərdi və qadın haqlarımızı da əldə edə bilmərik, bilməyəcəyimizi dərindən hiss edib. Bugün meydanlarda mübarizə aparan hər bir türk qadınını da Güney Azərbaycandakı qadın və milli kimlik mücadiləsini yan-yana aparılmasına çağırmaqdadır. Quzey Azərbaycanlı
ziyalılarımız, öncüllərimiz, yazarlar və hər bir vətən uğrunda savaş aparan qrup, təşkilat və media bu gün Güney Azərbaycanda yaranan qadın hərəkatını fars oppozisiyonunun yalanlarına qatdırmamaq amacıyla qadın hərəkatının daha çox səsi olmalıdırlar. Əlbəttə, dəyərli Eluca xanım, siz illər boyudur ki, Güney Azərbaycan qadınlarının səsi olmaq uğrunda çalışmalar aparırsınız və bu qonu ilə bağlı kitablar yazıb dərdimizi olduqca daha artıq insanlara çatdırmağa çalışıbsınız. İran Hizbullah zindanında da, zindanı kitabında da bir çox üzücü olaya toxunubsuz. Bu konuda sizə mən sonsuz minnətdarlığımı bildirirəm. Bununla birlikdə sizdən istəyirəm, bugün o kitab Kuzeydə, Türkiyədə necə bir etki buraxıb, onu danışasınız. Kitabı oxuyanların, Güney Azərbaycandakı qadınların mübarizəsi ilə ilgili tanış olanların sizə çatdırdığı görüşləri nədən ibarət olmuşdur, onu açıqlayasınız. Birincisi, çox sağ olun, siz minnətdarlığınızı bildirirsiniz. Amma bu mənim, necə deyim, milli mənliyimdən doğan bir əsərdir. Qəribədir ki, mənə verilən o suallar ki, söhbətin əvvəlində dedim, sən güneylisənmi və yaxud ki, sən zindanda yatmısanmı deyirlər. Əsas məsələ odur ki, sən o hadisənin içində olmamısan, yəni fiziki baxımdan olmamısan, amma duyursan. Hadisənin içində ola bilərsən, amma onu yazmaya bilərsən. Çünki o təhlilin, yəni o səndə olan dünya görüşü, siyasi görüş, tutaq ki, hazırlığın imkan verməz ki, onu qədərincə təhlil edə biləsən. Bu var. Məsələn, 2-3 gün bundan qabaq Almaniyadan bir nəfər güneyli kitabı oxuyub, özü rejimin baskısına təsir qalmış, məruz qalmış bir insandır. Mənə yazır ki, Elcə xanım, bu dəqiqə telefonumda mesaj var, mən sadəcə əlimdən o gəlir ki, sizi ayaq üstə alqışlayım. Məsələn, İranın özündən belə olan yazıçılar, o rejimi ki görüblər, zindanda olublar, bu cür bir əsər ortaya qoya bilməyiblər. Bu var. Çünki məndə ana prinsip olaraq, xətt olaraq inqilab yoxsa intibah. İnqilab öz evladlarını yeyir. Bunu prinsip götürərək yazdım, yəni romanın 4 kitabını da. Qaldı ki, söhbəti uzatmayaq, əvvəlcə proqramlarımızda da müəyyən qədər bunları açmışdı. Qadın məsələsinə orada toxunaq. Qadın məsələsinə burada yenə də başlayır ana dilindən. Tutaq ki, orada Səriyyə müəllimə var, bu Səriyyə kimdir? Milli hökumət zamanı bilirsiniz ki, 50 mindən artıq bizim insanlarımız asılıblar, öldürülüblər, doğranıblar, kəndirə atılıb, biri-biri yandırılıblar. Həmin insanlardan biri də Ərdəbilli Səriyyə xanımdır, Səriyyə müəllimədir, ana dili müəllim olub biril və Şah rejimdə, Məhəmməd Rıza Şah rejimi hücum ki etdi Təbrizə, o zaman o saçından asılıb, edam olunub və burada da məlum olur ki, 50 il sonra, haradasa 40 ildən sonra yenə də Səriyyə müəllimə obrazı var. Yəni, o Səriyyənin adı, müəllimənin adı bu Səriyyə qoyulub. Bu da ana dili dərnəyində müəllimlik edir və tutulub, zindana atılıb. Tarix təkrar olunur. Mən nədən iki Səriyyə obrazını vermişəm? Yəni, bu Səriyyənin bugünkü 80-ci illərin əvvəllərində göstərdiyi fəaliyyətini bağlamışam ki, o zamanki, 40 il əvvəlki bir fəaliyyətə. Yəni, göstərmişəm ki, tariximiz təkrar olunur. Filosoflardan birinin belə bir sözü var, bir əsəri tarix iki dəfən səhniyə qoyur. Bir dəfən faciə, bir dəfən isə komediya formasında. Ola bilsin ki, birinci dəfə komediya oynanılıb, ikinci dəfə faciə. Yəni, faciə ilə komediya yerini dəyişə bilər. Amma bizdə çox təəssüf ki, tarixi hadisələr həmişə faciəli formada tarix səhnəsinə gəlir. Səriyyə müəllimənin də saçından asılmışdı, 40 ildən sonra bu bir Səriyyədə daşqalaq olunur. Hətta böhtan da atılır ki, güya əxlaqsızdır, əslində ana dili müəllimi kimi tutulmuşdu. Və
nəyi demək istəyirəm? Buradakı qadın obrazları təkcə tarixdəkilər deyil. Bir var tarixi, bir də var ki, elə o cəmi şah rejimində ilkin uşaqlığını yaşayıb və sonradan elə ki, 12 yaşında, 13 yaşında Molla rejiminin Hizbullah zindanına atılır. Və atılır, çox acizanə şəkildə edam edilir. Və təhqir olunaraq edam edilir. Biri var ki, güllə ilə öldürülər, amma bunları siğə edirlər ki, qız uşağı kimi edam edilməsin, cənnətə düşə bilər, cənnəti onlara havayı verməyəcək. Xomeyninin bu devizidir. Elə sonra işgəncələrə məruz qalırlar, dövülürlər, ta ki, dırnaqları sındırılır, çıxarılır, əlləri qırılır, bütün bunları görürlər. Onlardan söz almaq istəyirlər ki, bayırda kimlərlə əlaqəniz var idi. Dünya görüşünə görə milli ayrı seçkiliyi, dini ayrı seçkiliyi, çünki bəhai ola bilər və yaxud digər dinlərə inamı ola bilər, bununla da bağlı, cinsi ayrı seçkilik, bunlar hamısı zindanda, əsasən də sizin dediyiniz kimi romanın, Üçüncü kitabında Qanlı Orkestr, birbaşa ki, 480 nəfərli qadın zindanında yazılıb, bunlar göstərilir. Və digər bir tərəfdən bütün Azərbaycan məsələsini orada gətirmişəm. Bütün Azərbaycan uğrunda mübarizə edən, bunu düşünən Zöhrə xanım obrazı var ki, əslən babası Qarabağdandır. Onun obrazı var. Yəni ki, Burada həm də Azərbaycandakı o fars və rusların balaca bir məftillə insanların dünyasının içindən bir qara xət kimi keçməsini göstərmək istəmişəm. Yəni ki, bu artıq ailə məsələlərinə qədər sirayət etmişdir həmin məftil. Siz təsəvvürsünüz ki, Zəhrə xanımın babası odun doğruyur. Odun kəsir, toplayır, Qüzey Azərbaycandan sübh tezdən gəlir Qarabağa, ta ki, Beylə qana, Cəbrayla, axşamüstü odunla keçir Güney Azərbaycana satıb onunla dolanır. Səhər gəlir, axşamüstü öz evinə getmək istəyəndə artıq məftil çəkilib, buraxmırlar. Deyir ki, arvad uşağın orada qalıb, deyir ki, onları Məhəmməd Rıza Şaha tapşırdıq. Yəni ki, artıq o yəni burada bir ironiya da var, yazıçının ironiyası ki, onu bu qəbul edə bilərsiniz. Amma əslində faciədir, gerçəkdən faciədir. Bir savaşda minlərin ölümü dövlət üçün, qələbə üçün adi bir hal sayılır. Çünki onun qabağına qələbə yazılmalıdır. Amma bir adamın ölümü, bir adamın itməsi, bir adamın yaralanması, xəstə olması ailə üçün böyük bir faciədir. Onun dünyası dağılır. Təsəvvür ki, ailə başçısını buraxmırlar öz evinə, körpə uşağının ailəsinin yanına. Bunları mən özüm də göz yaşıyla yazmışam. İnanın ki, O qədər mənə mesaj atırlar ki, bu əsər çox ağırdır, sən bunu necə yazmışsan? Hətta mən sizə deyim ki, demirəm, Azərbaycanda dövlət miqyasında yəni, böyük bir vəzifəsi olan adam, bir dəqiqə WhatsApp-da da qalır onun mesajı, mənə yazır ki, mən bu romanı oxuyub bitirənə qədər ağlımı itirməsəm səninlə şərh edəcəm bunu. Yəni, təsəvvür ki, insanlara bu cür təsir edir. Bu demək deyil ki, Molla rejimi pisdir. Molla rejimi bizim haqlarımızı tapdıyır. Eyni zamanda Rıza Şahın dövründə də, Məhəmməd Rıza Şahın dövründə də həmin hallar yaşanıb. Yəni, davam edir. Elə bil ki, teatrın bir pərdəsi oydursa, ikinci pərdəsi budur. Davam edir. Və niyə davam edir? Burada əsasən Türk məsələsi var. Düzdür. İslam inqilabı. Əslində, fars qadını üçün də, bəriz üçün də, ərəb üçün də, ta ki, hamısı üçün fəlakət gətirdi. Amma bizim üçün fəlakət daha çox oldu. Çünki onlar türklərin ayrılmasından, türklərin bir yerdə hərəkət etməsindən çox qorxurlar. Yadınıza gəlirsə, bir-iki il bundan qaba fars mənşəli bir professor, bilməm, hansısa universitetdən unutmuşam, belə bir fikri var idi.
Kürdün, ərəbin, bəlkün üsyanından qorxmuram. Mən o türklərin yatmasından qorxuram, susmalarından qorxuram. Yəni, bizim susmağımızın özündə bir üsyan var. Bilirsiniz ki, böyük vulkanlar gündə-gündə partlayıb o palçıq vulkanları kimi üzə çıxıb özlərini bir özə vermirlər. Qaynar vulkanlar var, yerin altında qaynayırlar və bir zaman püskürürlər. Burada qədər onun o qaynar lavaları qalxır və o zaman dəyərli, necə deyim, o qiymətli daşlar yerin altından üzə çıxır. Biz bunu bacaran millətik, biz bunu daim göstərmişik. Hətta uzağa getməyəcəm söhbətimizdə Xomeyni Şəriət mədariyə nə deyirdi? Təbrizi sustur, yoxsa topları tüşləyəcəm türklərin üzərinə. Bax, bu var. Yəni, türk qadını həmişə mübarizədə olub, olur və bilmirəm, sizin bu sual içinizdən doğacaq ya yox, bizim Zeynəb Paşamız da var, tutaq ki, telli zərirlərimiz olub, Balacər xanım kimi qəhrəmanlarımız olub, bunlar indi bizim əfsanələrimizə, mahnılarımıza sızsa da, amma bunlar hər halda bizim analarımız, nənələrimizdir. Yəni, bizi türk qadınının mübarizə ənənəsi olub. Düzdür. Sizin de elə vurğuladığınız kimi 100 ilə aşqındır elə Fars diktator rejiminin əsl savaşdığı bizim türklüyümüzdür. Dəyərli Xatirə xanım, sizi tanıdığım gündən etibarən güclü bir qadın birliyinin yaradılması üçün göstərdiyiniz çabalara və bu uğurda başarılarınızla şahid olmuşam. Və ən önəmlisi, bu qadın birliyinin genişlənməsi üçün dünyanın hər bir yerindən Azərbaycan qadınlarına ulaşdığınızı, özəlliklə Güney Azərbaycanlı qadınlarla olan sıx əlaqələrinizi görmüşəm. Məncə bu birliyin sağlanması qadınlar üçün çox önəmli və dəyərlidir və sizin bu çabalarınız təqdirə şayan bir çabalardılar. Dəyərli Xatirə xanım, istərdim Rusiya Azərbaycan Qadınları Təşkilatının rəhbəri olaraq fəaliyyətlərinizdən danışasınız və dünyanın hər yerində olan azərbaycanlılarla irtibat sağlamış biri olaraq onların Güney Azərbaycan Qadın Hərəkatı ilə ilgili görüşlərinizdə açıqlayasınız. Buyurun. Çox sağ olun, Pınar xanım. Doğrudan da bu birliyi yaratmaq çox təqdirə layiq bir addım idi. Çünki hər şey, bütün həlli elə bir araya gəlməklə həll olunur. Bizim birliyimiz də 2019-cu ildən yaranıb, bünövrəsi 2019-cu ildən qoyub və Rusiyada biz öz sıralarımızı müxtəlif, Rusiyanın müxtəlif bölgələrindən xanımları, İctimai fəal xanımları, ziyalı xanımları həmin o birliyimizə dəvət etməklə sıralarımızı genişləndirmişik. Təbii ki, burada əsas məqsəd milli mənəvi dəyərlərimiz, mədəniyyətimizi, ən əsası da ana dilimizi yaşatmaq üçün həyata keçirdiyimiz layihələrlə bu birlik yaranıb, bir araya gəlmiş. Yəni, biz birlik yaratmaq xatirinə yaratmamışıq bu birliyi. Bu birlik bizim iş üzərində yaranan bir birlikdir. Təbii ki, hər birimiz üçün də maraqlı idi ki, Rusiyada yaşayan azərbaycanlı qadınlar bölgələrdə hansı işləri görürlər, ictimai fəal xanımların fəaliyyəti hansı istiqamətdədir. İnanın ki, mən özüm də çox sevindim ki, həmin o qadınları bir araya gətirdik. Biz onların fəaliyyətini izləyirik, onların fəaliyyətindən özümüz də bir nümunə götürürük ki, hə, bax, bu istiqamətdə iş görmək daha yaxşıdır. Yəni, bir-birimizin təcrübəsindən yararlanırıq və eyni zamanda da qeyd elədiyim kimi bizim elə özümüzün birgə layihələrimiz də olur ki, bir yerdə o layihələri biz həyata keçiririk. Yəni, tək bununla kifayətlənmədik. Eyni zamanda da dünya Azərbaycan xanımları, məsələn, bizim dəyərli yazarımız Elucə xanım da bizim birliyimizdədir. Təsəvvür edin ki, Güney Azərbaycan mövzu
sanki bir Eluca xanımla bizim birliyimizə, yəni o mövzu Eluca xanımla bizim birliyimizə gəlib. Eluca xanım öz əsərlərini bizə təqdim edir, öz əsərləri haqqında danışır. İndi yeni çap olunmuş İran Hizbullah zindanında kitabı Rusiyaya gəlib çıxıb. Bizim xanımlarımız həmin o kitabı oxuyurlar. Sankt-Peterburqdan, Moskvada xanımlarımız oxuyur. Hələ ki, bizə növbə gəlib çatmayıb, amma həmin o kitabı xanımlar bizə oxuyub göndərəcəklər və o kitabın müzakirəsini aparacaq biz. O əsərin müzakirəsini aparacaq. Yəni, Güney Azərbaycan mövzusu bizim birliyin, necə deyim, aktual bir mövzusudur. Ona görə də biz Eluca xanıma çox sağ ol deyirik. Bu cür, yəni, xanımları biz əhatəmizdə birləşdirmişik ki, hər tərəfli biz bilgilərə sahib olaq. Hər tərəfli biz Azərbaycan qadınlarının dünyada, yəni necə yaşaması, necə fəaliyyət göstərməsini bilək. Təbii ki, Güney Azərbaycan məsələsi ən ağrılı yerimizdir, ən aktual məsələdir ki, biz onu hər zaman gündəmdə saxlamalıyıq. O günə kimi ki, onlar azadlığına qovuşacaqlar. Daha da ondan sonra təbii ki, biz o birliyi daha da möhkəmləndirəcəyik. Birgə fəaliyyət, onlar da yəni dünya Azərbaycanlıları ilə bir cərgədə getməlidirlər. Yəni onların kənardan qalması, o rejimin təsiri altında itib batmaları həqiqətən də bizim ürək ağrısı ilə yəni izlədiyimiz bir deyək də, yəni ki, onlar o rejimin altında əzilirlər. Bax belə, bizim birliyimiz təbii ki, siz də bizim birliyimizdə varsınız. Güney Azərbaycanlı bizim xanımlarımız da orada yer tuturlar. Zoom konferansları keçiririk, elə bu xanımlarla, dəyərli xanımlarla bir araya gəlirik, bölüşürük. Elə 29-u dekabr idi biz bir araya gəldik. Güneyli xanımların, Şərifə xanımın təəssüratları, Eluca xanımın Güney Azərbaycanları ilə bağlı fikirləri, təəssüratları bilirsiniz. Yəni, heç vaxtı kənarda deyil bizim Güney mövzumuz. Güney həmişə bizim necə deyim, o stol üstü kitab olur da, yəni ki, həmişə o bizim gözümüzün qarşısındadır. Yəni, Güney Azərbaycan mövzusu da bizim stol üstü kitabımızdır ki, biz onu vərəqləməliyik, araşdırmalıyıq, dərindən öyrənməliyik. Eluca xanım kimi dəyərli ziyalılarımızın əsərləri ilə biz o həqiqətləri görürük və mən kitabı oxumamışam. Oxuyan xanımlar deyir ki, iş fəaliyyət budur. Çox adamlar kitab yazırlar. O kitablar rəflərdə qalır, heç kim də onu oxumur. Amma Eluca xanımın yazdığı o kitab doğrudan da onu xanımlarımız o qədər, belə necə deyim, onun böyük bir iş olmasını deyirlər. Yəni, o kitab deyil, o Güney Azərbaycan tarixidir, həqiqətləridir. Yəni, bunu hər kəs oxumalıdır deyə tövsiyə eləyirlər. İnşallah biz də əldə edib oxuyarıq. Yəni, belə, mən istəyirəm ki, birliyimiz daha da möhkəmlənsin. Biz Azərbaycan qadınları zəif qadınlar deyilik, güclü qadınlarıq. Biz öz gücümüzü də elə birliyimiz, birlik yaradaraq, yəni bir yerdə daha da böyük güc oluruq axı. Yəni ona görə də o birliyimizi biz daha da genişləndirəcəyik hər birinizin dəstəyi ilə. Mən çox vaxtınızı almayım. Bugünkü görüş doğrudan da çox belə verimli bir görüş oldu. Öz təəssüratlarımızı bölüşdük. Ona görə Pinar xanım, sizə dərin təşəkkürümü bildirirəm. Eluca xanıma təşəkkür edirəm. Çox sağ olun, dəyərli Xatirə xanım və Eluca xanım. Proqramımızın sonuna gəldik. Artırmaq istədiyiniz sözünüz varsa, buyurun. Artırmaq istədiyim təkcə odur ki, Xatirə xanımın sözünə qüvvət olaraq, Güney Azərbaycan məsələsi bizim masa üstü məsələmizdir. Yəni, hər an düşünməliyik, necə etməliyəm, hansı töhfəni verməliyəm bu savaşa, yəni Güneyin azadlığına və bütövlüyümüzə bu olmalıdır və millətimizə ardıcıl olmaq, çünki qələbəyə gedən yol ardıcıl olmalıdır, mübarizədə qırılmaq olmaz, sınmaq olmaz, insanın ürəyi əsməməlidir, dizi bükülməməlidir. Mən bunu arzu edirəm savaşda olan insanlarımıza. Və istəyirəm Güney Azərbaycanlılar özlərini bu savaşda yalnız görməsinlər. Biz hamımız
bir yerdəyik və digər bir tərəfdən qələm sahiblərinə, əsasən də gənclərə üz tuturam ki, Güney Azərbaycanın problemlərini yazın. İnsanlar zindandadırlar, insanlar əzilirlər, təhqir olunurlar. Bu bizim millətimizdir. Bu demirlər ki, zindanda olan Əlidir, Nasirədir, filan kəsdir, Zərxanımdır. Bu deyirlər ki, türk millətidir, türk qadınıdır. Bax, bunu biz dərk etməliyik. Çox sağ olun. Əziz və dəyərli izləyicilərim. Mən də əlavə etmək istəyirəm, Elicə xanımın sözünə qüvvət. Milli iradə qarşısında ən güclü ordu belə acizdir. Biz o milli iradəni ortaya qoymalıyıq Güney mövzusunda da. Hər kəsə uğurlar arzu edirəm. Çox sağ olun. Çox sağ olun, dəyərli Xatirə xanım. Əziz və dəyərli izləyicilərimiz, bir proqramın daha sonuna gəldik. Bugün Eluca xanım və Xatirə xanımla birlikdə çalışdıq Quzey Azərbaycanlıların görüşündə Güney Azərbaycan qadınlarını danışaq. Xatırlatmalıyam ki, yazar Eluca xanım Atalı İsveçdən və Rusiya Azərbaycan Qadınları Təşkilatının sədri Xatirə xanım Rusiyadan verilişimizə qatılıbdır. Mən özüm və izləyicilər adına Eluca xanıma və Xatirə xanıma təşəkkürlərimi bildirirəm. Bir sonraki görüşə qədər əsən qalınız.